havaların dəyişkən olmasını nəzərə alsaq, yağışlı, qarlı, günəşli günlərdə avtobus gözləyən insanlar üçün dayanacaqların olmamağı problemlər yaradır. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində Azərbaycanın bütün ərazilərində olduğu kimi Şəkidə də inkişaf böyük sürətlə gedir. 2013-cü ildən başlayaraq şəhərdə yeni müasir standartlara cavab verən dayanacaqlar quraşdırılır. Hazırda şəhərin əsas küçə və prospektlərində 20-dən çox yeni dayanacaq quraşdırılıb, ya da köhnələri sökülərək yerlərində müasirləri tikilib. Bu il işlərin davam etdirilməsi nəzərdə tutulur. 2016-cı ilin sonuna dək şəhərdə daha 50 dayanacaq quraşdırılacaq. Bizim məsələ ardıcılı olaraq şəhərdə aparılan işləri gördüyümüz zaman qədər, sözsüz ki, burada dayanacaqları da biz nəzərə alırıq. Nəzərdə alırıq bu yaxında biz 4 dayanacağı yerləşdirmək. Bunlardan ən ikisi önəmli olan yeni açılmış məhkəmə kompleksinin qarşısı, yəni sağ sol tərəfləri və keçidlər olmalıdır orada ki, insanlar kütlə halında gedə bilir, məhkəmələrə müraciət olunur, gedir. Yəni bunun yağışı var, suyu var, gündən qorunma var. Bunlar biz əlbəttə nəzərə alırıq. İkisini ora biz bu yaxında istəyirik quraşdıraq. Həmçinin yaxın zamanlarda Yuxarı Baş Dövlət Tarix Memarlıq Qoruğunun ərazisində olan dayanacaqların yenilənməsi nəzərdə tutulub. Nəzərdə çatdırmaq istəyirəm ki, məsələn, bizim dayanacaqlar ki, hansı ki var yuxarı ərazidə qoruq ərazisində, Cənab Prezidentin sərəncamı nəticəsində qoruq elan olundu. Bu qoruq ərazisində hal-hazırdakı dayanacaqlar müasir olduğu üçün biz sözsüz ki, bunu uyğunlaşdırmalıyıq o. Memarı qabiliyyələrinin baxınmasında və kontrastlığında və bərabər olması üçün, tarazlıq üçün. Yeni, əgər biz ora yeni təhliblər olaraq, yeni qaydada dayanacaqlar qoyulmuş olarsa, biz həmin dayanacaqları, müasir dayanacaqları götürüb başqa bir yerdə əvəzləmə eləməliyik. Şəhər sakinləri ilə söhbət zamanı bəzi yerlərdə dayanacaqların olmamasının onları da narahat etdiyini öyrəndik. Astanovqalarında üzbə-üz olmağı heç uyğun gəlmir. Bu yazda da avtobus dayanır, bu yazda da ki, ortadan keçən maşınlar ilişir, qalır. Onun üçün də hər astanovka ilə astanovkanın arasında bir heç olmasa 10-15 metr olmalıdır. Yolun bu yüzündən, o yüzündə onun fərq olmalıdır. Sonda onu da nəzərinizə çatdıraq ki, təkmilləşdirmişləri çərçivəsində şəhərimizdə bəzi dayanacaqların yerinin dəyişdirilməsi və ya ləğv edilməsi, bəzi yerlərdə isə yeni dayanacaqların yaradılacağı istisna edilmir. Çalışasıq ki, bu insanlarımıza bu xidmət ən yüksək növlərinə verir dayanacaqlardır. Çünki bunlar fəsillərdə, yağışdan, deyək ki, qardan, ən əsası da gündən zətdə qorunmaqdır. Sözsüz ki, biz bunları çalışırıq. Buna biraz zaman lazımdır, vaxt lazımdır. Bir də ki, çox xahiş edirəm insanlara müraciətim olur ki, bütün görülən işi qorusunlar. Yəni bunu sındırmaqla, ya nə ilə isə ona bir ziyan vurmaqla, üstünə reklamlar yapışırlar, yararsız reklamları olmaz mı?